Fərhad Xəlilov 1946-cı il oktyabrın 26-sı Bakıda. Görkəmli siyasi xadim Qurban Xəlilovun ailəsində dünyaya gəlib. Orta təhsilini Fərhad 23 saylı məktəbdə almışdı. İlk peşə təhsilini isə 1961-1966-cı illərdə Əzim Əzimzadə adına rəssamlıq məktəbində almışdı. Fərhad Xəlilov sonra təhsilini Moskvada Stroganov rəssamlıq məktəbində, 1969-1975-ci illərdə isə Moskvadakı poliqrafiyanın üstündə davam etdirib. Fərhadın çəkdiyi şəkillərin parlaq obrazlığının arxasında mütləq gerçəklik və çox diqqətli müşahidə dayanır. Yerli sarımtıl daşlardan tikilmiş evlər və hasarlar rəngi və cizgiləri ilə təpələrin və vadinin reliefini təkrarlayaraq sanki onlarla birləşir. Səmanın rəngi evlərin pəncərələrində və yerli sakinlərin çox sevdiyi qapı pəncərənin göy rəngində əks olunur. Rəsimlərin böyük ölçüləri Abşeronun canlı obrazını yaratmaq istəyindən irəli gəlir. Çox sevdiyi mənzərədə rəssam əbədi, daimi, sabit olanı axtarır və tapır. O, fəlsəfi simbolikaya can atır. Çalışır ki, çəkdiyi mənzərələr tək yerlilər üçün deyil, həm də yer üzündəkilərin hamısı üçün əlçatan olsun. Fərhad Xəlilovun ilham mənbəyi Abşerondur. Onun yaradıcılığının aparıcı motivi Abşeron mənzərələridir. Zaqulba, Buzovna, Göradil, Nərdaran, Məştağa. O bu mövzuya müraciət etməkdən yorulmur. Abşeronda hər şey, dəniz, səma, torpaq, qayalar, onların daim dəyişən rəngləri rəssamı həyəcanlandırır. Rəssam gözəlliyi görəndə sevinə bilir. Təbiətin hər halından, Xəzərin üzərində qürubun təsvir olunması rənglərindən vəcdə gəlir.